ərazisinde saat 12:00-da ölkü ərazisinde rəsmi olarak şehitlerin xatirəsi bir dəqiqəlik sükutla yad olunur. İstəyir 1. Qarabağ müharibəsində, 2. Qarabağ müharibəsində canların sağlamlığını itirən bütün qazilərimizə, dünyadan köçən şəhidlərimizə minnətdarıq, onların qarşısında boş edirik. Həmişə biz onların qarşısında özümüzü borçlu bilməliyik. Qərənfil şəhid qanı, ağla qərənfil ağla, ağla millət meydanı, ağla qərənfil ağla, şəhidə bir düzüm, Abşeron qan dənizim, sən mənim ağlar gözüm, ağla qərənfil ağla, bəxtə aslan qıza, hünərə aslan qıza, toyu yas olan qıza, ağla qərənfil ağla, bu cünahsız qanlara, bu didilmiş canlara, bu cansız zamanlara, ağla qərənfil ağla. Biz bir yerdə, bir ailədə, biz ata sayırdıq. 70 il zülüm elədi Rus bizə. 70 il. Bizim əməyimizi yedi, nə bilim, suyumuzu içdi. Amma yenə də o bizə xəyanət elədi. Biz bir övlad kimi bilmədik. Qızıl ordu dedik. Qızıl öz qardaşlarımız, evimiz oldu. Xidmət elədi. Xidmət həmən ordu da, həmən ordu. Bu müharibənin 20 yanvarın İlk ucu bu Topkana meşesi oldu. 88-ci ildə. 6 yaşlı, 5 yaşlı. Biz bunu dərslikdə keçirəlim. Uşaq ata iş adamı, ana da müəllimi. Uşaqları həmişə kimi qoyur, qonşuya tapşırır, işə gedir. Gəl, 88-dən danışırım. Ha. Elə bir qonşu kəndi, qonşu kəndi erməlidir. Biz birimizin evinə gedib, evinə gələ. Ana ilk dəfə ayağını qapını açıb içəri gələndə görür ki, andamcıları var. Deyir, nə isə olur, bilirəm ki, nə isə olur. İçəri girir, görür ki, bəxtiyərdə uşağın hayfı adamı unutmuşam. İkisinin də sərilib yerdə. Buy, ora qaçır, bura qaçır, Allah, bu necə olar? Olmayalım olacaq, bunu qonşudakı ermənin bir ailəsi eləyir. Özü dost, bir-birinin evinə gedən dost. Bax, bu 20 yanvarın bu şəhidləri 88-ci ildən başladı, 90-cı ilin 20-si yanvarına. Bu meydanı yəqin hamımızın yadımızdadır, televizor. 1 milyon əhali. Orada bizim uşaqlarımız, indi mən öz... Ən birinci sıradaydı bizim yerimiz. Bizim yerimiz ən birinci sıradaydı. İlqar adlı, üçdə oxuyan İlqarımız gecə atasının da çatmamışdı, əldə etmədə atamışdı. 11 yaşlı Larisamız bunlar uşaqlardan biz dərsiz kimi də keçirik. Hə, nəsə, nə qadın bilindi, nə uşaq bilindi, bu hadisəni Azərbaycanın başına gətirdilər. Elə ondan bura qədər də 91-ci ildə var. Elə bir bir atadan bir oğlu ayrı vatan kimi, heç bir işimiz, heç nəyimiz yox. Gətirin, Rusa gəlsin, burada bizim güraqı olursun. Onun da dərsliyimizə çox mövzu var, çox söhbətin yerinə aparmıram, amma söz söhbəti var. Allah bu gündən sonramıza rəhm eləsin, heç bir anaları göz yaşlı qoymasın, övlatları atasını qoymasın, gəlinlərimiz nə bilim, ailəsiz qalmasın, çox çətindir, çox çətin. Allah səbir versin. Allah razı olsun. Çok sağ olun. Teşekkür ederim ben de. Dilek edilmeyi valla. Biz de hoş değil. Sağ olun. Her tarafı hoş değil size. Hem elim, her şeyin savad öğrenmek. Cəhətdən sizə borçluyuq, çox nəsil borçluyuq sizə. Həm də bir ana kimi, bir şəhid anası kimi. Gəlməz ürəklər, məzarlar sıra-sıra, başdaşları yanmayan, bu torpaq doyuyur, saysız yiğit qəram. İnsan bəlkə də hər zaman
zamanda sizi yani tədbirlərinizdə, məclislərinizdə görmək bizə qürur verir. Çok sağ olun. Tədbirlərə görə də, söz verdiyinizə görə də bizi çox gözəl, mən sevindim. Mən laf belə bir çox səs-səsə də mən belə məclislərdə, yəni bu mədəniyyət ocağında mən rast gəlməmişəm düzü mən tərəfdən də birinci dəfə məclislərdə gəldim. Mən düzü çox sevindim. Ancaq məktəblərimizdə, yəni dövlət ocaqlarımızda, yəni bu şeydə bu çox sevindim. Yaxşıdır. Belə şeylər yaxşıdır. Qaldı ki, bu şəhidlər deyəndə biz düzü belə ən əvvəl torpaqlarımızın uğrunda canını qurban vermiş şəhidlər başa düşürük ilk öncə. Düzdür, bunlar bu bir mənalı şəkildə belədir, amma biz torpaq vətənimizin, ölkəmizin bütövlüyü uğrunda şəhid vermişiksə, 20 yanvar şəhidləri də mənim öz yanaşmama görə bu deyəsən də hamıya ki, hamıda belədir, hamılıqda belədir. Bu dövlətin elə bir ki, ən sifə ölkəmizin qurulan elə bir ki, 20 yanvardan sonra biz başa düşdük ki, bizim ölkə üçün müstəqildir. Yəni bizim ölkədə belə can verəsi, belə deyək də, özün qurban verəsi, oğlan, qızlar, yəni analar, bacılar var. Ondan sonra biz daha da müstəqilliyə, daha da məsəl üçün dövlətimizə sadiq olmağa ürəkləndik, cuşa gəldik. Ona görə də bizim nə qədər çalışdan əlavə, hələ torpaqlarımızdan danışdıq, könüllü, adicə bu gedən oğullarımız olubdu. Adicə bizim ikinci müharibədə nə qədər insanlar getmək istəyirdi, yardımlar belə, yəni bütün ölkəmizlikdən müharibə vardır. Əlbəttə bizim birliyimiz çox gözəldir. Bax, belə tədbirlər olsa çox gözəldir. Valla, həm şəhidlərimiz anılar testdir. Düzdür, onlar bizim xatirəmizdədir. Heç vaxtı bu mümkün olan bir şeydir. Əvvəlki tarixlərimizi unutmadığımız kimi bunlardan mənə gəlir ki, bizim nə qədər var həyatda xatirəmizdədir. İndi bizim kimi olanlar da göz qabağındadır. Mən o gün sizə də telefonda dedim, yəni düzdür, burada demişəm, ehtiyac yoxdur. Ondan əksi olaraq mən çox gözəl, mən də sizdən razı qaldım ki, bax, belə real insanlar olmalıdır. Açıq danışığınıza görə, açıq fikirlə olmalıdır. Açıq mən orada telefonda dedim, düzdür, telefonda mən olabilsin ki, mən sizi narahat elədim, xəttəsə də deyə bilərdim. Amma belə olmalıdır, şəhid ailələr iştirak eləməlidir. Doğrudan məsəl üçün, kimləsə kimi qarışdırıb yanaşı oturdurmaq, valla ehtiyac yoxdur. Ən azı birinci növbədən, burada heç kim, heç kimlə nə üzr istəyirəm, belə nəsə maddiyyat olmur bir şey. Ən azı o mənliyyən formada hörmətsizlik olur, o digər formada olandır. Çox sağ olun, tədbirə görə də Allah bütün şəhidlərimizə, istəyir əvvəlki, birinci, istəyir ikinci, istəyir o aralıqda canımı torpaq orda qurban vermiş şəhidlərə. Mümkün günə kimi məsələsin, ola bilsin ki, bizim şəhidlərimiz ola bilər. Yaxşı gəlir, sən getmə, mən getməyim. Yaxşı torpağı kim qorumalıdır? Ölməliyikdir. Aynı ölən ölürdür, şəhid olan olur. Yəni, torpağında ölmək lazımdır, canı vermək lazımdır. Təki olmasın, müharibə olmaya hamısı ölmələr. Mənim ən birinci sözüm odur ki, həmişə müharibə olmasın. Mən özüm dua edirəm, həmişə ki, müharibə olmasın. Hər gün mənim dilimdə and olsun Allah'a. Amma qalı ki, o tərəfə keçən tutar, digər formada. Yəni, bu şəhid olmalıyıq. Dövrü binadan, ağlımız kəsənlər, tarixindir. Oxuduğumuza, yadımıza qalandan bir ruhda mənimə qeyd elədi. Mən şəxsən özüm ermənilə yanaşı rusla döyüşmüşüm. Girov dışarı da olubdur, baxmışıq ki, göstərilmək ki, bax, bura rusla. Yəni, rus da olubdur, erməni durur. Yəni, bizim mənimizə, Allah bütün şəhidlərimizə, özü bilərə, 20 yanlar şəhidlərinə bilə rəhmət eləsin. Mənim sözüm o qədər çox sağ olun. Rəhmətə deməli, iyun ayın 6-sında getdi. May ayının 6-sında getdi, iyun ayının 8-sində gəldi. Bir aydan çox o şey olub, üçün olub. Onu mən orada gördüklərimi heç bir ailəyə, nə bilim, heç kimə arzulamıram. Qəlbimizin yaşları, necə sən ürəyin
Nakam çatır daşları, şehitler hiyabanı, tarihin dilleri, milletin mehemekum, düşünen beyinler. Bəhruz yola düşəndə Hatirəm nə qədər əziz Tutduğun yol saf, ləkəsiz Bizə doğma, bizə əziz Sən həmişə bizimləsən Ruhun hər zaman olsun şad Şəhid adı ən uca ad Olanlar bir xatirədir Arzun hələ qəlbimdədir Unutmayan ay vidadi Sən həmişə bizimləsən həqiqətən bizim borcumuzdur. Bayaq siz bir söz işlətdiniz. Rayonda da yəni o tədbirlər keçilir. Hansı ki, mənim orada iştirak edirəm, işimlə əlaqəli. Mən deyərdim ki, heç bu tədbirlər mənə bu qədər yəni həyatım bəxş eləmir. Burada söz demək, söz danışmaq həqiqətən bir əksətindir. Məndən öncə də aqsaqqallar, müəllimlər öz fikirlərini bildirdilər, sözlərindirdilər. Bugün biz nəfəs alırıqsa, ayaq üstə dayana biliriksə, bu ana dilimizdə danışa biliriksə, yəni ümumilikdə bu torpaqda, bu vətəndə yaşayırıqsa, təbii ki, ilk öncə şəhidlərə, sonra qazilərimizə, sonra etranlarımıza borçluyuq. Yəni bunu unutmamalıyıq. Hərçənd ki, unutanlar az deyil, bunu etiraf etmək lazımdır. Biz sözdən uzaqdır, fikirlərin tam izah edə bilmir. İstərdim Emil haqqında bir şey deyim ki, Emilə həqiqətən çalış gələndə Emili rayona aparanlardan, yəni aparan mən idim. Atası burada yox idi. Atası mənə dedi ki, yəni gözdə gəlim, görüşüm oğlumdan sonra. Gecələrdə yenə özdən deməmişəm. Mən onu da hiss elədim ki, mən səhv elədim. Yəni Emilin dalında, Emil məncə gəlir ki, mənə rayona aparmaq lazımdır, budur məsələ. Mən gəldim, atası mənə belə deyəndə mən düşündüm ki, həqiqətən mən səhv elədim. Böyük bir məsuliyyətin altına girdim. Haradasa uşaqlıq edib. Yəni gözləyərdim. Gözləməkdən əlavə buna hə demişəm, ucu, atası mənə yığandı, mən tərk elədim ki, mən nə edirəm? Emil ucu müharibəyə yolu düşür. Yəni bunun qayıtacaq, qayıtmayacaq, ucu, haradasa özümüzə dərk edirdik ki, müharibə başlayır. Hə. Yəni, həqiqətən ortada qalan bir insan idim. Elə bir məsuliyyətin içinə girmişdim ki, Emil dedi ki, yox da, yəni çağırışdan qalır bilmərəm, çatmalıyım avtobusa. Deməyim oldu ki, Emil həqiqətən vətənin çağırışına qaça-qaça gedən oğlanlardan biri idi. 700 gün çıxmaz, apel döyüşlərində mən onda işləyirdim. Mən özüm istədim, yazılan layıqamata da müraciət eləmişdim. Dedilər ki, bu işlən əlaqəli olmaz. Yəni, lazım olsa siz onu istəyəyinizdə formu giyinən. Bəli, siz onu istəyəyinizdə formu olan Azərbaycanın nətər deyilir. Onsa aparacaq, siz belə xidmət izləsiniz. Siz də belə xidmət edirsiniz vətənə. Ehtiyac olarsa apararaq. Yəni, deməyim o ki, lazım gələrsə, o vətəni qorumağa, vətənin çalışına getməyə hamımız borçluyuq, hamımızın vəzifəsidir. Bayaq Fərman əvvəli təşəkkür söz dedi ki, Sən qoruma, bu qorumasın, bu qorumasın, bəs kim qorusun? Həqiqətən də belədir. Dar məqamda vətənin dar günündə silaha sayılır, həqiqətən vətənin uğrunda döyüşmək və şərəfli şəhidliyi qatmaq Bunda xidmətdə zamanı. Ümumiyyətlə, yatdığı yerdə ümumiyyətlə isə Allah qasında o şəhid. Yəni şəhidli elə bir güzəl məqamdır ki, onu biz belə deyə bilirik. 10 dənə qohumun, biz 10 deyək,
uzadırlar, kırk da deyirlər, yani yuvarlaşdırırlar. Ama yani onun devleti deyir ki, şahit deyir, 10 tane oğlumun oğluna tut cennete. Sayıq üstel olmadı, kesilir cennete. Gör ne boyda, ne boyda olan bir insandır ki, Allah katında deyir, şahit bir cennet kapısında mələklər onlardan sual eləyəcək ki, siz ne tez geldiniz diye, onlar deyirlər ki, bizim dünya malından neyimiz var idi? Bir silahımız var idi, onu da koyduk geldik. Yani dünya malı gözümüzü ürünür, örtür. Yani biz, onlar elə bir alalı məqamdadırlar ki, Allah onlara rəhmət eləsin. Onların bizim duamıza da ehtiyac yoktur. Çünkü Allah katında onlar öz dualarını alıblar. Ən şahiddir ki, deyir ki, heç kəs ölüm acısı elə bir şeydir ki, onu heç kəs bir adam. İkinci zərbə baxmalısı, bir yeganə insanlar şəhidlərdir ki, deyir ki, yarabbim, mən dirim, bunu sən öfəyəndəyəcək yolunda görüşüm, bir də şəhidlərdir. Allah razı olsun ki. Allah sizə razı olsun ki. Sağ olun, sizə deyirəsən. Mən demişdim, el geç meydanlar, müşkür bacımlar yoxdur, dağılır. Altıdır, yox, hələ dedim, məncə elçinin hesabında da bütün şəhidlərimizin hesabını almış hesabı olur. Başka bir şey yok. Bu müharibədə yazılmışdı ki, qucaqda gedən uşaqlar 91-ci, 92-ci ildə qucaqda gedən uşaqlarını tərk edən uşaqlar aldılar həmin dəfə. Mən yataqxandan, indi telefon var, o vaxt telefon yox idi. Yataqxandan heç birinə, indi biz deyirik belə, əli yalın insanlar qırılıb bizə. İndi vətən müharibəsidir, hamı hər şeylə silahlanıb, bu boyda texnikalar var, bu boyda... O dövrdə dinc əhali, başqa cür idi, o vaxtda dinc əhali, əli yanan insanlar, hamı evinin içində oturub, təsadüfən küçəyə çörək almağa çıxanlar, ya nə bilməndən azca sonra elə bir patlaşlar olurdu ki, toplar, tanklar. Cəbrail uşağı idi, Cəbrail uzun müddət xəstə oldu o tankların səsindən daha, elə bir qorxu ilə, vahim ilə. Yəni ki, o dövr, o insanları İllamiyyə demişkən, o tamam başqa bir şey idi. Başqa bir müstəqillik uğrunda, süverenliyimiz, azadlığımız uğrunda oldu bu hadisə. Amma yenə onun bir başqa haçalandı da, yəni o münasibətlər haçalandı. Bir neçə, bir neçə şəhidlə, indi biz danışdıq, ey belədir. Fərman deyir ki, mən məsələn, yəni ki, getməliyim, mən getməyim, sən getməyim. Bizim il danışığımızda, dilimizdə belə bir məsələ var ki, oğul düşmən səfəridir. Oğullar vətən qorumaqdan ürtüdür. Deyir, torpağı suyla qarışdırasan palçıq olar, qanla qarışdırasan vətən olar. Vətəni olmayan xalq tarifi abani deyirdi ki, tarixdə iz qoya bilməz İslam, şəhid olmayan xalq. Şəhid zirvəsidir. Şəhidlər azadlığın o şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşəkinə, oqlar saxlamazlar, şəhidlər ölməzlər, ölməz olmazlar. Şəhidlər vətəndaşı, yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl başıdır. Şəhidlər məmləkətin xalqın göz yaddaşıdır. Şəhidlər ölməz, ölməz, canlanmazlar. Şəhidlər ölməz, ölməz, olmazlar. Orada çadırlar bulunmuşdur. Çadırlar, hamısı bir darmadağın olurdu. Neçə gün heç ara çıxmağa icazə vermədilər. Hamı evdə, azuqəsi olanlar da azuqəsi tükəndi. İndi deyirsiniz, vertolyotla vərəqələr paylanırdı. Biz əyilib onu yerdən götürürdük ki, konserv gedib alırdıq, gətirirdik ki, nəsə yerdən götürürdük vərəqəni. O saat avtomata səpirdilər yanımızın altına. Üç dənə, dörd dənə adam toplaşırdısa, onu da gəlib dağıdırdılar. Ki, toplaşmayın. Hamı tükanda növbəyə durub, qərənfillərə bürümüşdü, daha yəni tələbə çoxsa, onun bütün ortası qan görəyi idi. Məsələn, gətirdiniz, o üzvü günü veteranlarınıza, qazilərinizlə Allah Teala şəfa versin. Bu günləri xatırlayan, yaşayanlardan biri bizim Əzahid qardaşımız. Rüstəm, o bildiyimiz kimi 13 sentyabrdə düşmən təxribatı nəticəsində, sərhədlərimizin pozulmasının nəticəsində şəhid oldu. Fərid 44 günlük vətən müharibəsinin də iştirakçısı. Zəngilanın və Qubadlının azad olunmasında iştirak edib. Zəngilanın və Qubadlının azad olunmasına görə medalları ilə ölkə rəhbərliyi tərəfindən tərtib olunub medalları ilə, sonra da ölümündən sonra medalı və Azərbaycan bayrağı ordeni ilə tərtif olunan şəhidlərimizdəndir. Allah rəhmət eləsin, xatirəsini anmaq, adını çəkməyə borçluyum. Həmin gün döyüşlərdə yaralanan bir qazimiz də var.
Allah şəfa versin ona da. Biz düz getdik, ziyaret elədik, görüşdük. İndi Erdəniz müəllim gəldi, biz Erdəniz müəllimdən burada da soruşduq. Yəni, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə sansağlıq versin. Bunlar da mənim gözümün qabağında olmuş hadisələrdir. Biz o günləri, o küçələri görəndə, o güllələri görəndə Allah heç kimə onu qismət eləməsin. 23-cü günü mən axşama demir yoluna çıxdıq bazara. Allah'a and olsun, onda ta güllələr nə arədi? Bir də görmüşəm ki, amma deyim, məlim başımın üstünü aldı. Ki, bəs Yaşar məlim nə madir xəbər. Məlimə həmən günü rayona getmişəm. Qayıdıb gələndə evə. Baba, nə var, nə yox, demişəm, sağ olacaq. Sən nə dəfsən, lap yaşın. Ay, tövbə, Abid baba oxuyan Quran haqqı, əgər o bizə bir kəlmə bildirirsə ki, belə bir şey var da mədən. Gəlmişəm bura, millət hamur, 5-5, 10-10 üstümə gəlir, qalanı soruşur. Mənim xəbərim yoxdur, heç deyim, zahamat bilirmiş. Yəni, o bir, indi... Səyə gətirir, Fərman qardaşın sözünə ki, yəni ki, hamının fikri oradır. Azərbaycan xalqının təlafimli günlərini yaşayırdı. Bu da əlbəttə ki, erməni separatçıların artıq terrorların baş aldığı vaxtlar idi. Onlar bizim, yəni, Sovet İmperiyasının. Onları mən həyəcanlanıram, biz mənə nasıl bir zabitin adı gələndə məndə ürək döyüntülərim həddindən artıq. Bəli, 20 yanvar hadisələri oldu. Neçə vaxt artıq zabit 89-cu ildə dekabrın 15-də Bakıdan hərbi xidmətə yola salınmışdı. Sovet ordusunda xidmətdə olanlar var burada. Hər əskərə silah verilmiş. Yəni, o anlayışlar mərasimində də onun əlində şəkilləri vardır. Mən həmişə amma paylaşımda da bu şəkili paylaşıram, əlində avtomat olan şəkili. Sayın iki əskərimizi öldürüb atıblar. Buradan onlar indi bilmirəm, bir dəqiq bilmirəm ki, onlar Azərbaycan hansı ərazisindən istəyirlər, bilmirəm orası. Onu sakitləşdirməyə çalışırlar ki, sənin yerlilərini sən işidər. Münaqişəni bəlkə sən sakitləşdir. Bu hadisə 20 yanvarı qurulur. Bəli, 20 yanvarla əlaqədar o təxribatlar. Zahid təsdiq edirəm ki, onun özünə aid olan əşyaları tapıb bizə gətirmədilər. Qarabağ torpağı haqqında orada çıxış edir ki, yəni ermənilər bir daha qandırmaq istəyirlər ki, bu torpaqlar bizim olub. Zavidin dəfinində yəqin ki, iştirak edənlər var burada. Orada geranları rus dilində danışır. İlk Zərdab torpağında ilk deyərəm ki, düzdür, bəzi qurumlarsa artı şəhid sanmırlar. Bəzinin üstündən, məzarın üstündən də səhli keçirlər. Təhsil zabiti yox. Ümumiyyətlə, yəni deyirəm. İlk general Zavidin dəfinində iştirak edir. İlk yali maddəçi onun məzarın üstündə açılır. Bunu hamının öz gözü özündə olsun. Bu azıqlara son qoyusun. Mənim deyəcəklərim çoxdur. Biz şəhidimiz Ceyhun Hacıyevin atası. Dəmin adı varsa deyəcək ki, mən...